Qarabağ müharibəsində qazi olubdur. Qarabağ müharibəsindən sonra insanlardan uzaq tək tənha gəlir burada durur. Rəşad, mənim qardaşım, inşallah tez bir zamanda hərbiyə yola salırsan. Bax o qardaşa, fəxr elə. Görün o qazimizin nəyəsə ehtiyacı var. Gedə həm görüşək, həm də görək nəyə ehtiyacı var. Hüseyin, belə buradan kesirdik. Dedik gələk bir qardaşımızla görüşək. Vəziyyətin necədir? İnşallah yaxınlarda qardaşım hərbiyə yola salırıq. Dedim qazimizlə tanış olaq. Biz sizlərdən fəxr edirik, gözəl qardaş. Bəx qardaşım dedi ki, qazimizin bəlkə nəyəsə ehtiyacı var. Həqiqətən də nəyəsə ehtiyacın varsa, de biz onu sənə üçün yaradaq. Özün bilirsən da, mənim hər yerə əlim çatır, hər cür imkanım var. Ürəyin nə istəyir yaradım sənin üçün, ürəyin nə istəyir gətirək sənə. Sən bizə de. Mənim ürəyim istədiyini siz gətirə bilmərsiniz. Hüseynov, sən bilirsən ki, bizim imkanımız hər şeyə çatır. Sən istə, biz onu gətirək. Mənim ürəyim Xudayarı istəyir. Xudayarı gətirə bilərsiniz mənim üçün. Bir dəfə onu qucaqlayım. Dumanlı dağları başında durdum. Dumandan üzüme bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılan əzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəlcək ölüm dastana döndü, dastana döndü. Şair sorma nədən vətən yaxşıdır. Adı gəlcək ölüm dastana döndü, dastana döndü.